Yevlax şəhər Gənclərin İnkişaf və Kariyera Mərkəzində bölgədəki peşə təmayüllü siniflərin təşkili layihəsi keçirilib. Layihənin əsas məqsədi şagirdlərin dərsdən kənar bacarıqlarını ön plana çıxarmaq, onların bir araya gəlməsini təmin etməklə əl qabiliyyətlərini sərgiləmək olub. Sosial layihə çərçivəsində şagirdlərin dərslər kənar bacarıqları, onların dərs müddətində gördüyü işlər sərgilənəcək. Bölgedeki peşə təmayüllü sinifler birleşerek belə bir sosial layihə həyata keçirdik. Bu layihənin məqsədi ilk əvvəl peşə təmayüllü sinifin şagirdlərinə faydalılıqdır. İkinci bir tərəfdən isə peşə təmayüllü siniflərin faydalılığını cəmiyyətə göstərməkdir. Bu layihədə şagirdlər daha çox sosial xarakter daşıyır. Bu layihədə biz şagirdlərə daha çox dərsdən kənar fəaliyyətlərini ön plana çıxardırıq və bölgə peşə təmayüllü siniflər birləşərək belə bir sosial layihə həyata keçirdik. Bu layihənin əsas məqsədi şagirdlərə peşə bacarıqlarını məktəb vaxtlarından öyrətməkdir. Tərtər rayonunda iki profil üzrə şagirdlər təhsil alır. Bunlardan biri qənnadçı köməkçisi, digəri isə IT mütəxəssisi köməkçisidir. Və şagirdlərimiz buradakı təhsildən çox razıdırlar, çox həvəslə yanaşırlar. Və bizim uğurlarımız inanıram ki, daha çox da davam etməkdə olacaq və biz rayon əməkdaşları olaraq da daha çox əməkdaşlıqlarımızı önə çıxaracağıq.